Balığı hazırladıq. Bilirsiniz ki, balığın yağları və balığın əti insan orqanizmi üçün nə qədər Çox faydalıdır. A, D, E və vitaminləri zəngindir. Mən özüm də Salyan şəhərindənəm. Biz Salyanda balıq yem oluruq. Balığın həmişə yağları bizdə körpəlikdən uşaqlara içizdirilir. Onun özünə aid bir spesifik dadı var, iyi var. Bu da insanın gözünə və immunitetinə çox xeyirlidir. Hər kəsə tövsiyə edirəm ki, həftədə 2-3 dəfə balıq yesinlər. Hökmə balıq yesinlər. Bəs balıq necə oldu insanlar tərəfindən sevildi? İnsanlar tərəfindən qida kimi bir alındı ki, yəni hamımız başladıq, insanlar sevildi də, yəni ət necə bir kebab necə gəldi tarixdə? Yəni yüngüvarı bildiyiniz var nəsə? Təbii ki, balığın dadı həm qızartmada, həm qazan yeməklərində, həm manqalda, bəli. Yəni özünə aid bir dadı ləzzəti var. Bu da hər kəs tərəfindən sevilir. Adətən yüngül yemək kimi qəbul olunur. Ağırlıq vermir, əlavə çəki artımı vermir. Həm də eyni zamanda da yeganə ət növüdür ki, karbohidratlarla ən zəngin ət növüdür balıq. Ona görə hər kəsə tövsiyə edirəm. Balıq hər kəs də sevir zaten. Ona görə də biz də bugün tələbələrimizlə balığı necə hazırlanır, emalı və bişirməyi və servisini də göstərəcəyik. Öyrənə bildiniz tələbələr? Bəli. Təşəkkür edirəm Həsən bəy. Çox sağ olun. Sizə sağ olun. Öpürəm sizi mənim.